Deyiblər evdən bayıra çıxmadı. Biz evdən bayıra çıxmırıq. Yəni çıxsa yəqin bizim özümüz də apararlar. Belə baxıram. Yaxşı evdə qalaq da o zaman polis orqanlarının sayı artsın. Belə baxıram. Yəni deyirsə evdə qal, evdə qaldıq da. Yəni ən azından nəzarət gücləndirilməlidir. Evdə qaldım, başıma gələnlər bu oldu. Yəni bundan betər nə gözləyim əmin. Tək şüşə qırılmayıb da, şüşə qırıb magnitofonumu da aparıblar və mənə qalan magnitofondan bir dənə budur, yadigar qalan. Şimdi hər gün saxladığım yerdir, qapımın ağzıdır. Səhər-səhər çıxdım çölə, gördüm şüşəni sındırıblar. Təxmini bildim nə problemdir, yəni bildim ki magnitofon gedəcək. Xüsusən yəni dedim başqa şey götürməsə, heç nə barqaçova da dəyməyiblər. Açar üstündə olub maşını. Sırf bir dənə magnitofon götürüb gediblər. Desin ki mənə çörək al ver, alıb verməsəm şərəfsizəm. Amma durub bu hərəkət etməyin düzgün deyil də. Məni tanıyan biri də ola bilər, çünki təzə almışdım mən magnitofonu. Yəni ola bilər ki məni tanıyan da biri ola bilər. Şərəfsizlik bunun başqa bir adı ola bilməz. Təqribi artı bir 250-300 manata yaxın. 5 sənə zəng vurdum 102-yə. Gəldilər, araşdırdılar, barmaq izini götürdülər. Dedilər baxılacaq. Yəni inanıram ki baxılacaq. Çünki baxılmasa başqa lazım orqanlara şikayət eləyəcəm mən. Magnitofon üst krişkası deyək də buna. Deyəsən bu yaddan çıxıb götürür. Yəqin ki ya da bəlkə də lazım olmuyor. Bəlkə də şərəfsizlik bunun başqa bir adı ola bilməz. Bayra bir təmiz hava alım. Yani sağ olsunlar, havanı da aldım. Lazım havanı aldım. Ərazidə burada təhlükəsiz şəhər kamerası var. Abşeron rayonu Sultəpə qəsəbəsi. Bəlkə də ona baxılsa görülə bilər hardasa. Yani başqa burada bu istiqamətə kamera yoxdur.